quduzluq infeksiyon xəstəliyidir və qarşısı alınmadığı halda ağır fəsadlar ilə qarşılaşmaq mümkündür. Xəstəliyə daha çox vəhşi heyvanlar, eləcə də yarasalar, gəmiricilər və pişiklər həssaslıq göstərir. Virus yalnız ağız suyu ilə xarici mühitə ifraz edilir. Ona görə də insanlar bu virusa heyvanların dişləməsi ilə yoluxur. Dişləməyə məruz qalan şəxs tibb müəssisəsinə müraciət etməlidir. Lakin ilkin tibbi yardım olaraq yaranan su ilə yumaq və spirtlə dezinfeksiya etmək vacibdir. Zədələnmə olarsa ilk növbədə müraciət olunmalıdır tibb müəssisəsinə. Cərrah tərəfindən ancaq antirabik vaksin vurulmalıdır. Lokalizasiyasına görə əgər aşağı ətraflardadırsa antirabik immunoglobulin hələ ki vurulur. Hələ ki nə üçün deyirəm? Heyvana müşahidə etmək lazımdır. 5 gün, 4 gün ərzində əgər heyvan tələf olarsa fərq etməz yuxarı aşağı lokalizasiya olur. O zaman antirabik immunoglobulin də vurulur ki ölüm hallarımız olmasın. Ölkəmizdə quduzluğa qarşı istifadə olunan vaksin Hindistan istehsalıdır. Bu vaksin Respublikamızın istənilən şəhər və rayonlarında var. Vaksinasiyanın miqdarı dişləmə nahiyəsindən asılıdır. Bu virusun daha bir pis xüsusiyyəti ondan ibarətdir ki, məhz neyrotropdur, yəni sinir hüceyrələrinə xüsusi bir tropluğu vardır və nevroloji klinika ilə özünü daha çox göstərir. İnkubasiya dövrü müxtəlif ola bilir və inkubasiya dövründən sonra özünü göstərə bilir. Sudan qorxma, işıqdan qorxma, müxtəlif tip nevroloji əlamətlər, huşun itməsi də ağır hallarda ola bilər, ağız suyu ifrazının artması, ifliclərin olması və ən çox da və tənəffüs əzəllərinin iflici baş verərsə, təbii ki, bu daha bir pis sonluqla nəticələnə bilir. Mütəxəssislər bildirirlər ki, ev heyvanlarının baytar müayinəsi və quduzluğa qarşı vaksinləri gecikdirilməməlidir. Statistikaya görə, bu il Respublika ərazisində tibb müəssisələrinə quduzluqla bağlı 7051 nəfər müraciət edib. Cari ildə vəhşi heyvan dişləməsi və quduzluq səbəbindən ölüm halı qeydə alınmayıb. Nilufər Səlim, Orxan Ağazadə, Telesəhər.